Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev. Hörmətli Yeni Azərbaycan Partiyasının üzvləri, hörmətli qonaqlar, xanımlar və cənablar, bugün biz Yeni Azərbaycan Partiyasının yaranmasının 30-cu il dönümünü qeyd edirik. Bu münasibətlə Yeni Azərbaycan Partiyasının bütün üzvlərini ürəkdən təbrik edirəm. Partiyamızın yaranması tarixi hadisə idi. O vaxt Gənc Azərbaycan Respublikası çətin günlər yaşayırdı. Müstəqilliyimizin cəmi bir yaşı var idi və müstəqilliyimizin birinci ili çox ağır keçmişdir. Bəzi hallarda böyük faciələrlə xalqımız üzləşmişdir. Belə bir vəziyyətdə Azərbaycanın görkəmli nümayəndələri, vətənpərvər insanlar, ölkənin gələcəyini düşünən insanlar ölkəmizin nicat yolunu Heydər Əliyevin simasında görürdülər və məhz buna görə Ulu Öndərə müraciət ünvanlanmışdır. Bu müraciəti ünvanlayan məşhur 91-lər öz tarixi missiyasını şərəflə yerinə yetirirlər, çünki məhz bu müraciət əsasında, bu müraciətə cavab olaraq Yeni Azərbaycan Partiyasının təsis konferansı Naxçıvanda keçirilmişdir. Və təsis konferansında ölkəmizin bütün bölgələrindən 500-dən çox nümayəndə iştirak edirdi və onların tarixi qərarları ölkəmizin yeni səhifəsinin açılmasına gətirib çıxardı. Naxçıvanda keçirilmiş Yeni Azərbaycan Partiyasının birinci təsis konferansı bir də demək istəyirəm, tarixi hadisə idi. Ulu Öndərin sədri ilə keçirilmiş bu konferansdan sonra ölkəmizdə yeni siyasi qüvvə yaranmışdır. Yeni Azərbaycan Partiyası yarananda müxalifət partiyası kimi yaranmışdır və dövlətin ağır problemlərinin yükünün bir hissəsini öz üzərinə götürmək böyük məsuliyyət tələb edən addım idi. Çünki o vaxt, bir də demək istəyirəm, ölkədə gedən proseslər çox narahat edici idi və Azərbaycanın görkəmli nümayəndələrinin məhz Heydər Əliyevə müraciət etməsi bu zərurətdən doğurdu. Çünki ölkə artıq idarə olunmaz vəziyyətə düşmüşdü. Bir il ərzində dövlətçilik əsasları qoyulmamışdı. Demokratik inkişaf ləng gedirdi. Əslində geriyə addımlar atılırdı. Təkcə senzuranın tətbiq edilməsini biz yada salsaq, demək kifayətdir ki, o vaxt demokratik mühitdən söhbət gedə bilməzdi. Və Yeni Azərbaycan Partiyasının təsis konferansının məhz Naxçıvanda keçirilməsi də buna bağlı idi. O vaxt Bakıda bu konferansın keçirilməsinə icazə verilməmişdi. Yəni, demokratik dəyərlər elan olunsa da, faktiki olaraq həyatda Azərbaycan xalqı bunun əksini görürdü. Media azadlığı yox idi, iqtisadiyyat çox ağır vəziyyətdə idi, insanların sosial vəziyyəti gündən günə ağırlaşırdı, yoxsulluq təxminən 90%-a çatmışdı. Sənaye istehsalı iflic vəziyyətdə idi. Bizim sənayemizin aparıcı sahəsi olan neft-qaz sənayesi də böyük tənəzzülə uğramışdır və faktiki olaraq ölkəmizdə elektrik enerjisi böhranı hökm sürürdü.
Nizami ordu yaradılmamışdır. İnflasiya 2 rəqəmlidən 3 rəqəmliyə keçirdi. Yəni budur 92-ci ilin noyabr ayında ölkəmizdə yaranmış vəziyyət və əlbəttə ki, torpaqlarımızın işğal altına düşməsi vəziyyətimizi daha da ağırlaşdırırdı. 92-ci ilin may ayında Şuşa və Laçının işğal altına düşməsi böyük faciə idi. Həm mənəvi cəhətdən, eyni zamanda hərbi strateji nöqteyi nəzərdən böyük faciə idi. Çünki beləliklə o vaxtki Dağlı Qarabağ Muxtar vilayəti adlandırılan ərazi ilə Ermənistan arasında coğrafi bağlantı təmin edilir. Və hər kəs yaxşı görürdü ki, əgər işlər belə davam etsə, Kəlbəcərin də işğalı qaçılmaz olacaqdır. Əfsuslar olsun, belə də oldu. 93-cü ilin aprelində Kəlbəcər də işğal altına düşdü və beləliklə ərazimizin böyük hissəsi nəzarətimizdən çıxmışdı. Heydər Əliyevə inam cəmiyyətdə çox yüksək səviyyədə idi. Bu inamın əsas səbəbləri o idi ki, Azərbaycanda işlədiyi dövrdə həmişə xalqa xidmət edirdi. Həmişə xalqın qayğıları ilə yaşayırdı. Həmişə xalqla birlikdə idi, bir yerdə idi. Və məhz onun rəhbərliyi altında Azərbaycan 70-80-ci illərin əvvəllərində Sovet məkanında ən geridə qalmış respublikadan ən qabaqcıl respublikaların birinə çevrilmişdir və bütün statistik göstəricilər bunu təsdiqləyir. Eyni zamanda Azərbaycanda yaşayan vətəndaşların həyat səviyyəsi ildən ilə yaxşılaşırdı. Xüsusilə kənd təsərrüfatı ilə məşğul olan insanlar öz həyatını yenidən qura bilmişdilər və xalqımızın Heydər Əliyevə inamı yenə də deyirəm misilsiz idi. Xüsusilə xalqımızın 80-ci illərdə üzləşdiyi faciə bir daha göstərirdi ki, xalqımız yalnız Heydər Əliyevi rəhbər vəzifədə görmək istəyir. Çünki onun çalışdığı dövrdə nə 69-80 ikinci illərdə Azərbaycanda çalışdığı birinci şəxs kimi dövrdə, nə 82-87-ci illərdə Moskvada Politbüronun üzvü kimi çalışdığı dövrdə, o illərdə bir dəfə də olsun Qarabağda separatist qüvvələr baş qaldıra bilmədilər. Halbuki belə meyllər var idi, ondan əvvəlki dövrlərdə də var idi və Heydər Əliyev bütün vəzifələrdən istifa edəndən iki həftə keçməmiş erməni separatçıları artıq Qarabağın Azərbaycandan ayrılıb Ermənistana birləşməsi ilə bağlı məsələ qaldırmışlar. Yəni bu amillər eyni zamanda pensiyada olan zaman xalqımız üçün ən faciəvi günlərdə yenə də xalqla birlikdə idi. 20 yanvar faciəsi. Ertəsi gün Azərbaycanın Moskvadakı daimi nümayəndəliyinə gələrək Sovet hökumətini, Kommunist partiyasını uzun illər xidmət etdiyi partiyanı ittiham eləmişdir. Bu dəhşətli cinayəti qınamışdır. Bütün bunlar və eyni zamanda Naxçıvanda çalışdığı dövrdə müstəqiliyə doğru atılan addımlar, o cümlədən Azərbaycan Demokratik Respublikasının dövlət bayrağının Naxçıvanda rəsmi bayraq kimi təsis edilməsi və digər addımlar, o cümlədən Naxçıvanı erməni işğalından qorunması xalqın ona inamını daha da artırırdı. Və bütün bu amillər nəticədə xalqımızın müdrikliyinə əsaslanaraq gələcəkdə Azərbaycanı böyük bəlalardan qurtara bilmişdir. Yapın təsis konfransından 7 ay keçəndən sonra Heydər Əliyev xalqın tələbi ilə Bakıya dəvət edildi, parlamentin sədri seçildi, oktyabr ayında isə 11 ay keçəndən sonra Azərbaycan Respublikasının prezidenti seçilmişdir və beləliklə tariximizin o qara səhifəsi
bağlanmıştır. Ülke karşısında çok ciddi, büyük problemler var idi ve məhz Heydər Əliyevin cəsarəti, zekası, təcrübəsi, xalqın ona olan inamı ve elbette ki Yeni Azərbaycan Partiyasının üzvlərinin fəaliyyəti, ictimai fəalların fəaliyyəti birlikdə bizə imkan verdi ki, bu çətin vəziyyətdən biz şərəflə çıxaq və məhz Heydər Əliyevin təşəbbüsü ilə ölkəmizin strateji xəttini müəyyən edən əsas addımlar atılmışdır. İlk növbədə konstitusiya qəbul edilmişdir və təsəvvür edin ki, Azərbaycan artıq müstəqil dövlət idi Heydər Əliyev gələnə qədər hakimiyyəti, amma bizim konstitusiyamız yox idi. Konstitusiyanın qəbul edilməsi çox önəmli tarixi hadisədir. Dövlətçinin əsasları qoyulmuşdur, dövlət təsisatları düzgün zəmində formalaşmışdır. Biz beynəlxalq aləmdə bizə qarşı olan əsassız mövqeyə düzəlişlər edə bildik, tam aradan qaldırmadıq, çünki bizə qarşı çox ciddi qüvvələr beynəlxalq müstəvidə fəaliyyət göstərirdi, amma hər halda beynəlxalq təcridi, o cümlədən informasiya blokadasını biz yara bildik, Azərbaycan xəqiqətlərini dünya ictimaiyyətinin diqqətinə çatdıra bildik. Biz Ulu Öndərin rəhbərliyi ilə çox ciddi iqtisadi islahatlara start verdik. İqtisadiyyatın bazar iqtisadiyyatı prinsipləri əsasında qurulması məhz o illərdə öz əksini tapmışdır. Azərbaycanın gələcəkdə dünyavi dövlət kimi inkişafı məhz o illərdə təsbit edilmişdir. Bizim xarici siyasətimizlə milli maraqlar üzərində apardığımız işlər məhz o illərdə xalqa təqdim edilmiş və xalq tərəfindən dəstəklənmişdir. Bir çox başqa sahələrdə, o cümlədən ordu quruculuğu sahəsində atılan addımlar bir neçə ildən sonra imkan verdi ki, biz doğrudan da güclü və nizami ordu yaradaq ki, bütün Azərbaycan xalqı ordumuzla bugün fəxr edir. Yəni, bu tarixi addımlar ölkəmizin uzun müddətli strateji inkişaf modelini özündə ehtiva edirdi. Və əlbəttə ki, bütün planlarımızı həyata keçirmək üçün bizim güclü maliyyə imkanlarımız olmalıydı və yaxşı başa düşürdük ki, xarici sərmayələr gəlmədən buna nail olmaq mümkün deyil. Xarici sərmayələrin ölkəyə qoyulması üçün də ilk növbədə sabitlik olmalıydı və bu sabitlik yaradıldı. O ölkədə ki, 91-93-cü illərdə faktiki olaraq sabitlik nədir Azərbaycan xalqı bilmirdi. Qanunsuz silahlı birləşmələr meydan oxuyurdu. Bakı və digər şəhərlərin küçələrində əli avtomatlı insanlar faktiki olaraq hökmranlıq edirdi. Kütləvi itaətsizlik hökm sürürdü. Və belə bir vəziyyətdə sabitliyi yaratmaq ancaq Heydər Əliyevin nüfuzu, onun cəsarəti və xalqın ona olan inamı hesabına mümkün idi. Və xarici sərmələr də ondan sonra dərhal gəlməyə başlamışdır. Əşhur əsrin kontraktı və ondan sonraki nevqaz sayəsində aparılan işlər o vaxt güclü maliyyə zəmini yaratdı və bugün bizə o vaxt atılan addımlar və qəbul edilmiş qərarlar imkan verir ki, biz müstəqil iqtisadi siyasət aparaq və beynəlxalq müstəvidə müstəqil ölkə kimi özümüzü təsdiqləyək. Yəni, 93-2003-cü illərdə dövlətçiliyimizin çox möhkəm əsasları qoyuldu. Bu illəri sabitlik və inkişaf illəri kimi xarakterizə etmək olar və əsas məsələ odur ki, bu siyasət davam etdirilməliyik. Və Azərbaycan xalqı 2003-cü ildə bir daha müdriklik göstərərək məhz Ulu Öndərin şəxsiyyətində olan
hürmeti ifade ederek Heydər Əliyev siyasətinə səs verdi ve ben 2003-cü ildə xalqa söz vermiştim ki bu yoldan ben dönmeyeceğim ve son 19 ilin hadiseleri onu gösterir ki belə də oldu. Ulu Öndərin bütün tapşırıqları, bütün tövsiyeleri yerine getirildi. O öz siyasi vəsiyyətində demişdir ki, bir çox işler görüldü, ancaq görə bilmədiyimiz işleri mənim davamçılarım görəcək. Belə də oldu. Biz onun siyasi xəttini davam etdirərək və inkişaf etdirərək güclü Azərbaycan dövləti qurduq ki, sözün əsl mənasında hər bir Azərbaycanlı bu dövlətlə, doğma dövlətimizlə fəxr edir. Biz iqtisadi islahatları dərinləşdirdik və son 19 ildə bu sahədə görülən işlər göz qabağındadır. Təkcə onu demək kifayətdir ki, 2003-cü ildən bugünə qədər bizim iqtisadiyyatımız 3 dəfədən çox artmışdır. Bu il iqtisadiyyatımız rekord həftdə çatacaq. İlin sonuna qədər gözlənilən prognoz onu deyir ki, iqtisadiyyatımız 130 milyard manata çatacaq. Bu rekord göstəricidir. Bizim uğurlu iqtisadi maliyyə siyasətimiz nəticəsində biz xarici dövlət borcumuzu əhəmiyyətli dərəcədə aşağı sala bilmişik. Bu da həm bugün üçün, həm gələcək nəsillər üçün böyük üstünlük təşkil edir. Bugün ona görə ki, bizim kredit reytingimiz yaxşılaşır. Gələcək nəsillər üçün ona görə ki, gələcək nəsillərin üzərinə bu yük düşməyəcək. Bir neçə il bundan əvvəl mənim göstərişimlə aparılan islahatlar nəticəsində bu ilin sonuna biz xarici borcumuzu müdaxili məhsuldakı payını 10%-ə qədər endirəcəyik. Və bizim valyuta ehtiyatlarımızı əgər biz götürsək, bizim valyuta ehtiyatlarımız xarici borçdan 8 dəfə çoxdur. Yəni nadir ölkələr ancaq bax, bu göstəricilərlə fəxr edə bilər. Və əlbəttə ki, bugün hələ də görüləsi işlər çoxdur. İqtisadiyyatımızın şəffaflaşdırılması, xoşa gəlməz hallara qarşı mübarizə, kölgə iqtisadiyyatının həcmini əhəmiyyətli dərəcədə azaldılması, biznes mühitinin yaxşılaşdırılması, inqisarçılığa qarşı daha ciddi mübarizə, bütün bunlar gündəlikdə duran məsələlərdir. O cümlədən dövlət şirkətlərində korporativ idarə etmə üsulunun tətbiq edilməsi bugün reallıqları əks etdirir. Və əminəm ki, bugün aparılan iqtisadi islahatlar, strateji xətt üzərində aparılan bu islahatlar yaxın gələcəkdə də bizə əlavə imkanlar verəcək. O cümlədən Qarabağı və Şərqi Zəngəzuru öz hesabımıza yenidən qurmaq üçün bizə mütləq güclü iqtisadiyyat bundan sonra da lazım olacaq və bütün məqsədlərə çatmaq üçün. Çünki bu əsasdır. O ölkələr ki, iqtisadi cəhətdən, digər ölkələrdən, yaxud da ki, beynəlxalq maliyyə qurumlarından asılıdır, o ölkələr faktiki olaraq müstəqil siyasət aparmaqda çətinlik çəkirlər. Biz isə hər zaman istəyirdik ki, bizim siyasətimiz ancaq xalqımızın iradəsini əks etdirsin. Biz istəyirdik ki, heç bir kənar qüvvə bizim iradəmizə təsir edə bilməsin və belə bir imkan olmasın. Ona görə iqtisadi güc, iqtisadi müstəqillik bütün başqa sahələrdəki fəaliyyətin təməlidir. Və Ulu Öndərin yolu ilə gedərək biz bugün dünyada gedən əlbəttə dəyişikliklərə də çox diqqətlə yanaşırıq. Ən mütərəqqi təcrübəni Azərbaycanda tətbiq edirik və əminəm ki, növbəti illərdə bu sahədə istədiyimizə nail olacağıq. Biz yoxsulluğu əhəmiyyətli dərəcədə azalda bilmişik və hətta pandemiya dövründə yoxsulluq bir qədər artsa da, post-pandemiya dövründə görülmüş işlər nəticəsində minimum əmək haqqı, pensiyanın minimum məbləğinin müntəzəm olaraq artırılması nəticəsində yoxsulluğu da biz haradasa 5% ətrafında saxlayırıq. Bu da dünya miqyasında çox gözəl göstəricidir.
Ve burada hem devlet siyaseti hem iktisadi maliye sektöründeki şeffaflık, aynı zamanda biznes mühitinin yaxşılaştırılması ve yerli harici sermayelerin bundan sonra da geri neft sektoruna cəlb edilmesi esas amillerden biri olacak. Azerbaycan devleti Ulu Önder'in bize koyduğu vəsiyyət esasında milli mənəvi değerler üzerinde qurulur, inkişaf edir. Azerbaycan değerleri bizim için esas değerlerdir. Ve biz hamımız bunun şahidiyik ki, genç nesil de milli ruhda büyüyür. Genç nesil milli ənənələrə sadiqdir. Azerbaycançılıq ideyalarına sadiqdir. Azerbaycanda yaşayan bütün halklar bir ailə kimi yaşayır. Bu da Ulu Önder'in siyasetiydi. Ve bu siyaseti biz uğurla devam ettirerek, zenginleştirerek bugün Azerbaycan'da hesap edelim ki dünya miqyasında unikal ve tekrar olunmaz mühit yarattık. Ve ikinci Qarabağ müharibesi bunu bir de gösterdi. Azerbaycan'da yaşayan bütün halkların nümayəndələri hamısı bir nefer kimi ölümə getmeye hazır idi, ölümə gedirdi, bayrağımızı kaldırırdı azad edilmiş torpaqlarda. Bu bizim büyük üstünlüğümüzdür. Ve bu istiqamette hem ülke dahilinde hem beynəlxalq müstəvidə bugün Azerbaycan nümunevi davranış gösterir ve esas mesele odur ki bütün Azerbaycan halkı tarafından, Azerbaycan'da yaşayan bütün etnik gruplar tarafından bu siyaset desteklenir ve bu bizim gücümüzü artırır ve bundan sonra gelecek nesiller de məhz belə yaşamalıdır. Eminim ki, belə yaşayacak. Bizim hələ 90-cı illərin ortalarında Ulu Öndərin təşəbbüsüyle başlanmış neft-qaz layihələri, yani görün nə qədər geniş vüsət almışdır. Əlbəttə onun müəllifi olan Bakı-Tbilisi-Ceyhan neft kəməri əsas rol oynamışdı. Amma ondan sonraki layihələr bizim imkanlarımızı böyük dərəcədə genişləndirdi və bugün Azərbaycan bir çox ölkələr üçün əvəz olunmaz tərəfdaşa çevrilibdir. Və enerji təhlükəsizliyi və bugün dünyada gedən proseslər göstərir ki, təhlükəsizliyin əsas amillərindən biridir. Bu olmadan heç bir ölkə özünü təhlükəsiz saya bilməz. Bizim üstünlüyümüz təbii ki, ondadır ki, təbii sərvətlərimiz var. Amma o qədər ölkələr var ki, onların təbii sərvətləri bizimkindən qat-qat çoxdur. Amma mən heç kimlə müqayisə aparmaq istəmirəm. O sərvətlərdən bütün ölkələr səmərəli şəkildə istifadə edir? Əlbəttə ki, yox. Ona görə Azərbaycanda bu sahədə aparılan işlər həm ölkə iqtisadiyyatını gücləndirdi, eyni zamanda əldə edilmiş gəlirlər ədalətli şəkildə cəmiyyətdə bölüşdürüldü. Ən həssas qruplar bu imkanlardan ilk növbədə faydalandılar, o cümlədən keçmiş məcburi köçkünlər. Onlara Azərbaycan Dövlət Neft Fondundan 300 mindən çox ev və mənzil təmin edilmişdir. Və eyni zamanda bizim neft-qaz layihələrimiz bizim beynəlxalq mövqelərimizi də gücləndirdi. Çünki xüsusilə indiki şəraitdə, bugünkü gündə Azərbaycanın infrastrukturu, nəqliyyat, enerji infrastrukturu bir çox ölkələr üçün həyati əhəmiyyət təmin edir. Və əlbəttə ki, geosiyasi imkanlarımız artdıqca ölkə maraqları daha da dolğun şəkildə təmin edilir. Bizim dostlarımızın sayı artır, müxtəlif qitələrdə güclü ordu quruculuğu. Bu da Ulu Öndərin bizə olan vəsiyyəti idi. Və bugün Azərbaycan ordusu artıq özünü təsdiqləyib, cəmi 44 gün ərzində düşməni tarixi torpaqlarımızdan qovub, tarixi ədaləti bərpa edib, xalqımızın qürurunu bərpa edib və bugün Azərbaycan dövlətinin təhlükəsizliyinin qarantıdır. Biz ordu quruculuğuna həmişə çox böyük diqqət göstərmişdik. Bəzi işlər
ictimai diqqətə də təqdim edilirdi. Bəzi işləri biz daha çox konfidensial, yəni məhvi şəraitdə aparırdıq. Bu da başa düşüləndir. Amma nəticə itibarilə elə bir qəhrəmanlıq göstərdik, elə bir peşəkarlıq göstərdik ki, bu bugün bir çoxlar üçün nümunədir. Bizim beynəlxalq mövqelərimiz böyük dərəcədə möhkəmləndi və bu haqda çox danışmaq olar. Sadəcə olaraq bir neçə məqamı qeyd etmək istəyirəm. Biz MDB məkanında birinci ölkə olduq ki, BMT Təhlükəsizlik Şurasına üzv seçildik və 155 ölkənin dəstəyi ilə. Biz 2019-cu ildə qoşulmama hərəkatına sədr seçildik 120 ölkənin yekdil qərarı ilə və uğurlu sədrliyimizə görə bizim sədrlik müddətimiz bir il daha uzadıldı. Gələn ilin sonuna qədər biz sədrlik edəcəyik. Biz bir çox digər təşkilatlar çərçivəsində, o cümlənin İslam Əməkdaşlıq Təşkilatı, digər təşkilatlar çərçivəsində, Türk Dövlətləri Təşkilatı çərçivəsində uğurlu fəaliyyət göstəririk. Hətta üz olmadığımız təşkilatlarda da bizim dostlarımız az deyil və son illərin, ayların hadisələri onu bir də göstərir. Məsəl üçün, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı. Biz bu təşkilatın üzvü deyilik. Ermənistan bu təşkilatın üzvüdür. Və bu təşkilat xətti ilə Azərbaycana qarşı iddia qaldırmaq fikrində idi. Əsassız iddia qaldırmaq fikrində idi. Faktiki olaraq bu təşkilata üzv olan ölkələri Azərbaycanla üz-üzə qoymaq istəyirdi. Bu, böyük təhribatdır və böyük cinayətdir. Ancaq bu təşkilatın digər üzvləri bu təhribata getmədilər. Bəziləri isə Ermənistanı elə günə qoydular, öz çıxışlarındakı Ermənistanda bugünə qədər də bunu yaddan çıxara bilmirlər. Yəni, o nəyi göstərir? Bu təşkilatda bizim dostlarımız Ermənistanından daha çoxdur. Nəyə görə? Siyasətimizə görə. Bizim etibarlı tərəfdaş olmağımıza görə. Ermənistana nə üçün münasibət mənfidir? Ona görə ki, onlar yalan danışırlar. Hər yerdə də yalan danışırlar. Və öz problemlərini həll etmək üçün də qapı qalmayıb ki, ora müraciət eləməsinlər. Bütün bunlar göz qabağındadır. Hər kəs bunu görür, hər kəs bunu bilir. Bu yaxınlarda yenə də üzv olmadığımız, amma Ermənistanın, bilmirəm hansı səbəbə görə, üzv olduğu Frankofoniya təşkilatı. Bu təşkilat çərçivəsində də Azərbaycana qarşı çirkin bir təhribat planlaşdırılırdı. Bu təhribatın müəllifi Fransa idi və Fransa da Ermənistana indi himayədarlıq eləyir. Onlar bir-birinə bacı deyirlər və onların... Özü də mən görürəm, yoldaşlar xüsusilə bunu qeyd etdilər. Mən də demədim ki, qardaş da deyə bilərdilər, amma nədənsə bacı deyirlər. Və orada hazırlanmış qətnamənin ilkin variantı sırf anti-Azərbaycan tezislər üzərində qurulmuşdur və həqiqətə tam zid idi. Və Frankofoniya təşkilatında olan dostlarımız, onları biz yaxşı tanıyırıq və onlar da sözün əs mənasında dostlarımızdır. Onların səyi nəticəsində bütün anti-Azərbaycan deməli tezisləri oradan çıxarıldı. Və Fransa-Ermənistan təndemi bu imkandan da istifadə edə bilməmişdi. Yəni, bu onu göstərir ki, bizim beynəlxalq təşkilatlardakı nüfuzumuz və beynəlxalq müstəvidə apardığımız siyasət təqdir edilir. Çünki biz hər zaman məsuliyyətlə yanaşırıq. Bizim sözümüzlə imzamız arasında heç bir fərq yoxdur. Biz xarici siyasət konsepsiyamızda əməkdaşlıq, dostluq prinsiplərini üstün tuturuq.
ve imkan dahilinde ihtiyacı olan ülkelere kömeliği gösteririk. Necə ki Covid dövründe 80'den çok ülkeye biz humanitar ve maliye yardım göstermiş. Yani bu çok büyük meseledir. Elbette ki beynəlxalq arenada bizim özümüzü layiqətlə aparmağımız bizə əlavə hörmət qazandırdı. Bugün Yeni Azərbaycan Partiyasının yubileyini qeyd edərkən hər birimiz şübhəsiz hər birimiz yenə də ulu öndərin xatirəsinə öz etirafımızı ifadə edirik. Çünki illər keçdikcə və dünya dəyişdikcə hər birimiz çox gözəl bilir ki, əgər o vaxt Azərbaycan xalqı Heydər Əliyevə müraciət edib onu hakimiyyətə dəvət etməsəydi, ölkəmiz daha böyük fəlakətlə üzləşə bilərdi. Və Ulu Öndərin həyatı, fəaliyyəti bir fədakarlıq nümunəsi idi. O hətta özü üçün ən çətin dövrlərdə artıq son illərdə fiziki sağlamlığı da artıq əvvəlki kimi olmadığı dövrdə də hər zaman nümunə göstərirdi hər birimizə. Və hər birimiz, o cümlədən mən, onun sağlığında da və onun yoxluğunda da onun kriteriyalarına uyğun hərəkət bugün bizi qabağa siz hörmət və onun mirasına nisbət. Onun mirası da bu vəsiyyətində bir şey də demişdir. Artıq bunu dəfələrlə demişəm. Azərbaycan xalqı da bilir ki, başa çatdıra bilmədiyimiz işləri davamçılarımız başa çatdıracaq. Onların arasında yəqin ki, mən belə hesab edirəm, ilk növbədə Qarabağ probleminin həllini nəzərdə tuturdu. Və biz onun davamçıları bu problemi bütün işlərimizin mərkəzinə qoyduq. Yəni, hər bir addım, hər bir təşəbbüs, hər bir sərmayə, hər bir beynəlxalq təmas bu məqsədi güdürdü. Ki, bu bizi müqəddəs hədəfimizə yaxınlaşdırır, yoxsa yox. Yoxsa uzaqlaşdırır. Ona görə bütün işlərimizin mahiyyəti məhz buydu. Qarabağı azad etmək, tarixi ədaləti bərpa etmək. Və bu hədəfə doğru biz gedirdik. Çox çəkdi bizim yolumuz. Ancaq elə gedib, elə nöqtə vurmalıydık ki, bu bir dəfəli olsun. Biz avanturiyaya heç vaxt gedə bilməzdik. Biz səhv addım, yaxud da ki, vaxtsız edilən addım ata bilməzdik. Biz hər şeyi ölçüb biçib, öz gücümüzü, eyni zamanda digər amilləri nəzərə alaraq ən düzgün vaxt seçməliydik, ən düzgün vaxt üçün ən yaxşı vəziyyətdə olmalıydık. Və xalqımız ordumuzla tam birləşdi. Ona görə biz hamımız deyirik ki, bu ümumxalq qələbəsidir. Çünki xalq, iqtidar birləşdi bir yumruq kimi və cəmi 44 gün ərzində biz istədiyimizə nail olduq, tarixi ədaləti bərpa etdik, düşməni torpaqlarımızdan qovduq və 8 noyabr 20-ci il hamımızın yaddaşında əbədi qalacaq o cümlədən mənim, o vaxt Ulu Öndərin qəbrini ziyarət etdim, ondan sonra şəhidlərin qəbrini ziyarət etdim, şəhidlər xiyabanına, Azərbaycan xalqına Şuşa müjdəsini verdim və Ulu Öndərin qəbri önündə özümə dedim ki, bu vəsiyyətdə, bu sonuncu vəsiyyətdə yerinə yetirildi. İndi isə qurub yaradırıq, Qarabağı, Şərqi, Zəngəzuru yenidən qururuq. Həyatımız üçün, həyatımızda və ölkəmizin həyatında tamamilə yeni dövrdür.
tamamilə yeni dövrdür. Böyük həvəslə hər birimiz bax bu quruculuq işlərdə iştirak edirik bir məqsədlə ki, tezliklə keçmiş köçkünlər öz dədə baba torpaqlarına qayıtsın. Tezliklə bu dağılmış şəhər və kəndləri bərpa edək və bütün dünyaya bir daha göstərək ki, biz böyük xalqıq. Bugün nəinki Azərbaycan vətəndaşları, bütün dünya azərbaycanlıları başını dik tutub, bizim üzümüz aqdır, alnımız açıqdır, biz müzəffər xalqıq, qalib dövlətik və bu əbədi olacaq.